Səhiyyə Nazirliyi və Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin Qazaxda Ümumdünya Diabet Gününə həsr olunan aksiya keçirib. Həkim endokrinoloqlar əhalini diabet, onun risk faktorları, müalicəsi və fəsadları barədə məlumatlandırıb, müxtəlif maarifləndirici materiallar paylayıblar. Həmçinin şəkərin təyini ilə bağlı analizlər götürülüb və nəticələrdən asılı olaraq lazımı tövsiyələr verilib. Azərbaycanda diabetə qarşı mübarizə məqsədi ilə qəbul olunan 2016-2020-ci illər üçün şəkərli diabet üzrə dövlət proqramına uyğun olaraq Şəkərli diabet xəstəliyinin profilaktikası, müalicə və reabilitasiyası, şəkərli diabet xəstələrinin vahid elektron registrinin və məlumat bazasının təkmilləşdirilməsi, onların dərman preparatları özünə nəzarət vasitələri ilə davamlı təmin edilməsi və digər məsələlərə diqqət artırılıb.